Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, bu dəfəki sifarişimiz tozlu.com saytından olacaqdır. Bu saytda bütün növ geyimlər, aksesuarlar vardır. Sayt Türkiyəyə məxsusdur. Və burada biz malı seçib səbətə əlavə etmişik və inanıram ki, bunu hamınız bacarırsınız və birbaşa biz də keçirik səbətə və oradan mallarımıza ötəri baxış edək və sifarişimizi həyata keçirək. Budur, burada bizim mallarımız vardır və biz fikir versəniz, görərsiniz ki, biz malların demək olar hamısını endirim kampaniyasından istifadə edərək almaq istəyirik və burada malların əksəriyyəti endirimlədir və burada da onların çeşidləri, ölçüləri, rəng və ölçüləri qeyd olunub və bu halda səbətə əlavə etmişik və ümumi məbləğ 82 manata yaxındır ki, bu da 75 manatdan çox olduğuna görə göndərmə pulu havayıdır. Deməli, satın al düyməsini vururuq və burada bizim ünvanımız göstərilir ki, biz onu əvvəlcədən qeyd etmişdik. İndi biz bu ünvanı redaktə edə bilərik, dəyişə də bilərik, amma birbaşa keçirik sifariş düyməsinə, sifariş etmək üçün. Bəli, burada sifariş üçün, ödəniş üçün daha doğrusu bizə iki variant təklif olunur, qapıda ödəmə və kredit kartı ilə. Biz plastik kartla ödənişi seçirik və kredit kartı ilə ödə düyməsini vururuq. Biz yönləndirildik plastik kartla ödəniş səhifəsinə. İnanıram ki, bunu da bacarırsınız və biz burada kartın məlumatlarını, plastik kartın məlumatlarını daxil edirik. Kartın üz hissəsindəki 16 rəqəmli şifrəni, rəqəmləri bura yazırıq və daha sonra isə kartın üzərindəki ad və soyadı əlavə edirik. Və plastik kartın müddəti, etibarlılıq müddətini yazırıq. Həmçinin kartın arxa üzündəki 3 rəqəmli kodu yazırıq. Qaydaları qəbul edirik və ödəmə yap düyməsini vururuq. Və sorğu göndərilir banka. Budur, xəta baş verdi, bizim əməliyyat icra oluna bilmədi və səbəbdə bank göstərilir ki, bu bank tərəfindən mümkün olmadı. Biz digər variant, ikinci variantdan istifadə etməyə qərar verdik və odur ki, geri qayıdırıq və burada var qapıda ödəmə variantı və onu seçirik. Daha sonra düyməni vururuq, qaydalar çıxır və onu qəbul edirik və burada yenə saat tərəfindən bizə bildirilir ki, bizimlə SMS və ya zəng vasitəsilə məlumat veriləcəkdir və belə də oldu. Bundan sonra bizə zəng edilərək bildirildi ki, daha doğrusu soruşuldu ki, biz sifarişimizdə qətiyik ya yox və bizim bu sifarişdə qəti qərara gəldiyimizi bildikdən sonra bu sifarişi qəbul etdilər bizim tərəfimizdən və 81 manat 57 qəpik məbləği biz malı götürəndə ödəyəcəyimizi bizə bildirdilər. Və elə də oldu, mal gəldi, göndərmə, çatdırma firması vasitəsilə gəldi Bakıya və onların Bakıdakı ofisindən malı gedib götürdü və götürəndə də malın pulunu ödədik. Və malı aldıqdan sonra da bağlamanın video görüntüsünü çəkmişik və mallara ötəri qısa şəkildə baxış keçirmişik və həmin videonda bu kanalımıza yerləşdirmişik və aşağıda qeyd etdiyimiz və ekranda gördüyünüz linkdən keçid edib həmin videoya da baxa bilərsiniz. Sağ olun, Allah'a emanet.